Nizami Gencevi'nin Yedi Güzel Payımas esasında radyo tamaşanı dinleyin. El bir olsa. Asılmış terazi göğün üzümde, gövher bir gözümde, taş bir gözümde. İki renkli olan bu dünya ki var, gah ondan taş alar, gah gövher alar. Gövherle taştaki nisbete misal olmuş Yezdi Kürdle Behram'daki hal. O günkü Behram'ın sübhi açıldı, karanlık geceye ışık saçıldı. Görüp taleyini, öz ikbalını, atası terk etti ham hayalını. Bildi pişirdiği çiğdir ya bayat, zulmün tohumundan göyermez nebat. 20 ildi ki onun evladı olan tek ölermiş, kalarmış adı. Müneccimler bakıp gece göylere, geldiler karara bele bir kere. Şahzade gere İran'a vida edip, geçsin Ərəbistana. Saadet bəxş edər ömrünə bəlkə Ərəb məmləkəti o qədim ölkə. Ata öz övladı yaşasın deyə razı oldu geçsin başqa ölkəyə. Dolandı çox bahar, ötdü çox xəzan. Bəhram dönüb oldu bir gür, bir aslan. Şahım, oğlun igid Bəhram Şah, bir qorxu bilməyən şir tutan olmuş. Köhnə qurda dönmüş, gənc aslan olmuş. Şir dönür önündə aciz köpəyə, əjdərin tozunu verir küləyə. Atası oğlunun gənclik odundan qorxub, saydı onu ömrünə düşman. Sayılsa da nursuz bir nəzər nöqsan, onu uzaq tutdu nəzərgahından. Bəhram könül verdi ova büsata, gah badə nuş etdi, gah mindi ata. Bir neçə vaxt belə dövr etdi fələk, nəhayət o qurdu yeni bir kələk. Yezdi Kürdün əli taxtdan sürüşdü. Atalardan ona keçən taxtı tac, əcdadı tək oldu onunla da qaç. Şahsız qalan taxta hökmədar tapmaq qəsdi ilə el qoşun qurdu yığıncaq. Qulluq etməməyi aldıq qərara, Yezdi Kürd nəslinə, qara şahmara, odur ki, Bəhrama yaxın getməyək, ölümdən xəbərdar onu etməyək. Əgər ki, Bəhramın qüdrəti vardı, ağlı, qılıncı var, cürəti vardı, görmüş Yezdi Kürdən ölkə əziyyət, odur alınmadı saya bu cürət, yığınca ayırmış aqil bir qoca şah olsun bizlərə. Asiman dövrünü eyləmiş tamam, dövran təzələnmiş, rövnəqi sönmüş. İşlər keçmişlərin tərsinə dönmüş. Çıxartdı İranlı qəlbindən bizi, unutdu bilmərrə hörmətimizi. Taca varis edib atalar məni, öldürər bilirəm ayıb ar məni. Mən ki cavan şirəm, ölkələr alan, qoca tülkü sürsün yerimdə dövran.
Mənim səltənətə açıqdır yolum. Qılıncla alaram. Güclüdür qolum. Cəmşid nəslindənəm. Ulu bir şaham. Qara, ağ, nə varsa mənimdir tamam. Başqalar torpaqdır. Şahıq. Uluyuq. Onların içi boş. Bizlər doluyuq. Kayana layiqdir kayanın yeri. Onu qəsb etməsin özgənin biri. Kəyanın tacını tələb etmək üçün bağladı belini ürəyində kin. Bəhramın olmalı öz tacı, yurdu deyə etdi yürüş Yəməndən ordu. Atlanıb yürüdü 100,000 süvari, hamının poladdan möhkəm paltarı. Alışdı düşmənlik, coşdu sərarər, Yəməndən başlamış Ədənə qədər. Taxtı qəsb edənə yetişdi xəbər ki, açmış ağzını bir cavan əjdər. Şahın sarayına ölkə rəhbəri, möbidlər, ordunun sərkərdələri toplanıb rəy üçün hey yığın-yığın kəsdilər kökünü dik başlılığın. Nəhayət o məclis yetdi əncama. Dedilər ki, məktub yazaq bəhrama. Salam göndəririk sənə şəhzadə. Ey adı şöfkətli uca dünyada, sənsən bu ölkəyə həqiqi varis. Şahdan bu məmləkət sənə qalmış irs. Neyliyim ki, məni bu əhli İran güclə dilə tutdu, etdi hökmüran. Gəl şah ol, dedilər, etdilər vadar, ki taxta eyləşim, olum tacidar. O gündən ölkəyə mən həyan oldum, buna şahlıq demə, pasiban oldu. Xamiş gördü atan, onun üçün ancaq tacın kölgəsindən sən oldun uza. Onun hər əməli əziyyət oldu, xalqın eylədiyi şikayət oldu. El onun zülmündən heyrətdə qaldı, bu üzdən zülmükar adını aldı. Qəzəblənib tökmüş məmləkətdə qan, gah azğın olmuşdur, gah da qudurğan. Kimsə bu toxuma afərin deyə, inan, səhv biyəcək bizim zəmiyə. Kimsə istəməyib tacıdar səni. Yaxşıdır tərk eylə, gəl bu qayəni. Sənindir dünyanın eyşi işrəti, çünki çəkmirsən ölkə xiffəti. Ovda gün sürürsən, içir yatırsan, gecəli gündüzlü kama çatırsan. Mənsə dərd çəkirəm, daim dalıram, xalqın qayğısına hər il qalıram. Könül sanma bundan çox razı haldı, şahlıq dedikləri zəhərli baldı. Mən ki günahsızam, tutmayın nöqsan, uzağam atamın günahlarından. Atama bir daha tutmayın irad. Tanrı onu sizden eylemiş azad. O pisliği etse de taptı hoş mezar. Ölünün dalınca pis danışmazlar. Vazgeçin atamın cinayetinden. Habersiz olmuşam bu hislatinden.
Yattım gafil kimi bundan qabaq mən. Ayıldım yuxudan, indicə bax mən. Keçmiş günahlara hər zaman yadam. Zaman nə göstərsə razıyam, şadam. Üzr istərəm keçmiş günahçına yer. Yolumu kəsməsə mənim bədnəzər. Sizlə layiqincə dolanaram mən. Nə gərəksə onu istərəm sizdən. Sürünü gözləyən çobandan artıq rəyyət qeydini çəkərəm sayıq. Böyüksən, şalğa sən yaraşarsan, layiqdir olasan sürüyə çoban. Könüllü olmamış sənin məmləkət, yoxdur bərabərin dünyada əlbət. Təzə köhnə möbit bil həmfikirdir, hamının sözü bir, ürəyi birdir. O taxta eyləşən yeni şahla əhdimiz, şərtimiz belədir, belə. Taxt tac olmasın qoy uzağından, əsla götürməyək üz qapısından. İndi bizə möhkəm bir sübut gərək, verdiyimiz əhdi sındıra bilək. Şahlığım heç şeyin deyil möhtacı, üzrə müdaraya yox ehtiyacı. Taxtınızı tutan yaramaza bax, o sizcə qocadır, məncə bir uşaq. Onun mən tacını alaram elə ki, dəyməz başında ziyan bir telə. Muğan qocasından qalan piyalə, muğan cavanına gərək verilə. O bağlı düyünü açmaq üçün siz qüvvətli bir dəlil istəyirsiniz. Dəlil budur sizə. Hünəri olan qoy tac alsın iki şir arasından. Salamat qurtarsa kim iki şirdən, onu şah çağırsın bütün bu cahan. Gəlmişəm şahlıqdan cana, emməyim yaxşıdır bu taxtdan diri. Şirin pəncəsindən tikəni biri keçirib əlinə yiyərmi rahat. Əzəldən belədir qoca kainat. Vaxtı ilə səninlə şərt bağladıq biz. Ağıldan başqa şey deyil şərtimiz. Biz səni hökmdar etdiksə, ancaq taxtdan düşməyin də bizdən olacaq. Vuruşmaq istəyir Bəhram Şir ilə. Qoy hünər göstərsin bu tədbir ilə. Oyuncaq deyildir şirdən tac almaq. Gör necə, gör necə oyun açacaq. Bağlayaraq şiiri, şərti gözləyək. Qızıl taş meydana qoyulsun gərək. Taş sənindir. Əgər şah qorxu bilsə, taş sənindir yenə, gənc Bəhram ölsə. Şiir olub şiirlərdən götürərsə taş, məmləkətdən ona yetişər xiraç. Sitayişə taxta layiq olacaq. Baş tutarım belə bir tədbir ancaq. Qızıl taclı, sabah xeyli şən, bir taxt yaratmışdı fil sümüyündən. Rəy deyən, iş görən qolu güclülər, amirlər, hakimlər, kimdə var hünər, ərəblər, əcəmlər, hey atlandılar, şirlər meydanına qanadlandılar. Şirbanlar gətirdi, şirləri gəldi, açıb buraxdılar, meydan düzəldi. Qızğın həmlə etdi şir üstünə şir, qazılırdı sanki Bəhrama qəbir. Şirlər arasına o şir saxlayan gətirib tac qoydu tamam qızıldan. İki ox mənzili cürət etmədi, kimsə o şirlərə yaxın getmədi. Dedilər, edilsin bu şərtə əməl, şirlərə yönəlsin Bəhram ilk əvvəl. Bəhram ətəyini sancdı belinə, həmlə etdi dönüb sabah yelinə. Nərəsi şirlərə vəlvələ saldı, onların əlindən tac vurub aldı.
vəhşi hücum çəkdi o tacidara, dünya fatihini salmaq üçün dara. Bəhramdan aslanlar yaxşı dərs aldı, baş-başa çırparaq ayağa saldı, pəncələr qırdı şah, diş həzdi tamam, tacını, başını qutardı Bəhram. Bəzəndi tac Bəhram Cürdan, Cəlal rövnə qaldı o təzəmurdan. Yeddi göz kəməri bağlayaraq şah, yeddi pillə taxtda oturdu gümrah. İnsaflı olmağa fərman verdi şah. Yığdı böyükləri yığıncaq etdi, dövlətin hər işi kəmala yetdi. Hamının işinə elədi əncam, sonra öz işinə başladı Bəhram. Yerdən bir büyük sütun ucaldı göyə, Fərhadın etdiyi döndü kölgüyə. O yeddi sütunlu bir büyük sütundan yeddi günbət dikdi sanki asiman. Göylərdə birləşən imarətdə şah gördü ki, fələki ötmüş bu dərgah. Ulduzlar tanıyan sənətkar şeydə, ulduz rəngi vermiş hər bir günbədə. Oxşayıb yeddisi yeddi ülkərə, hərəsi bir rəngdə qalxıb göylərə. Yeddi el almışdı öz öhdəsinə, yeddi şah qızını açmışdı sinə, hər qız maraq saldı öz ahənginə, əşyanı döndərdi günbəd rənginə. Belə gündən günə xoşbəxt olan şah, hər gündə bir evi etdi qərargah. Gündə bir gözəllə söhbət edərdi, gündə bir günbədə varıb gedərdi. Keyf edərdi gəlib tüğyana, məmurlar salırdı işi sahmana, tapşırdı işləri onlara Bəhram, onlar çəkərdilər işlərə əncam. Qalxıb Rumdan ordu yürüyür, alıb hər tərəfi basır bürüyür, verdiyi peymana edib xəyanət qeysər göstərmədi əhdə sədaqət. Bir tədbir görməsə padşah doğrusu, içər qanımızı Rumlu sanki su. Varkən imkanım, tədbirlə eləyim məğlub düşmanı. Pənah bir orduda, bir xəznədədir. Bunlar da olmasa ad zəfər nədir? Eşitmişəm şahın üzlərdən iraq, bir vəziri vardı Allahdan uzaq. Rast rövşən qoymuş adını düzü, bu addan uzaq da olduqca özü. Padşaha adı ilə qurmuşdu uzaq, özü yaxşılıqdan uzaqdı uzaq. Şah könül verdikcə naza işlətə, vəzir də əl atdı zülmə zillətə. Yaxıb məsləhəti fitnəni tutdu, ölkənin varını xul kimi utdu. Dava tədarükü görməliykən şah, baxdı nə qoşun var, nə xəznə eyvah. Vəzir, bilməliyəm mən, dönüb xarabaya məmləkət nədən? Gəlir yox, ödənməz oldu vergilər. Günləri xoş keçən yoxdur bir nəfər. Şahımız göstərsə şəfqət, mərhəmət, kasıbkarlıq yenə qızışar əlbət. Şahı bəhanələr qane etməli. Vaxtsız döyüşə də lakin getmədi. İşini sahmana sala bilmədi. Nəticəsiz qaldı qeyrəti, cəhdi. Döndü dişsiz şirə, sıxıldı yaman. Oldu gözlərində ölkəsi zindan. Ara bir də gedib ova oldu şad. Edildi qüssədən bu yolla azad. Bir gün cilovladı dərdi sər onu.
Ovutmaq istədi o da ruhunu. Qəlbinin qanını qanla yumağa. Ovladı, ovladı, vurub dağladı. Qəmin ayağını möhkəm bağladı. Vurdu pələngləri, vurdu şirləri. Atının başını çevirdi geri. O qədər sürətlə qovub çapdı at. Əridi istidən beyni də qat-qat. Gəzdi o yerləri, dolandı, gəzdi. İçməyə bir damcı su yoxdu sezdi. Gördü, əjdər kimi ayı tutmağa bir zil qara tüstü qalxıb ayağa. Burulurdu sanki dağ üstündə dağ, göylərə qəst üçün sanki qalxacaq. Doxsa da oddan bu tüstü, gedim su istəyim oradan əl üstü. O tüstüyə tərəf çapdı, yönəldi, uca bir çıdırın yanına gəldi. Gördü ki, sürüdür gəzib otlayan, günəşin altında alışır hər yan. Ağacdan asılıb bir it aşağı, bağlanıb daş kimi əli ayağı. Atını çadırın yanına sürdü, olduqca mehriban bir qoca gördü. Qonağı görüncə hər şeydən əvvəl qoca təzim etdi əl üstündə əl. İlk əvvəl salamdan verdi soğqatı, qonağı düşürdü tutaraq atı. Sonra da çadıra doğru düzəldi, nəyi var hüzura gətirdi gəldi. Gizlədim niyə? Layiq deyilsiniz belə süfrəyə. Buralar abadlıq deyildir düzü. Süfrə yoxsul isə məzur tut bizi. O vaxt çörək yiyərəm ki, sən tam düzünü açıb deyəsən. De görüm bu itin nədir təqsiri? Nə üçün bağlanıb bu evin şiri? Ey gözəl cavan, deyərəm nə olub? Dinlə gəl cavan. Bu it keşikçimdi çöldə çəməndə. Tapşırmışdım ona sürünü məndə. O xeyli əmindi, vəfası vardı. Onunla dostluqdan can xoşlanardı. Gəzərdi hər zaman sürüdən uzaq. Bir qoyun oğrusu, bir də yalquzaq. O arxam dayağım pasibanımdı. Əsla itim deyil, bil çobanımdı. Düşmən pəncəsinə keçsə didərdi. Dəmir biləyimdi, həlak edərdi. Çöldən şəhərlərə getdiyim zaman sürüyə olardı bu köpək həyan. Şəhərdən dönseydim əgər gecdala, verərdi sürünü tək bu it yola. Oldu yataqlarım keçən il belə, düz oldu, uymadı fitniyə felə. Bir gün mən sürünün yolunu kəstim, qoyunun sayını bilməkdi qəstim. Gördüm, əski gəlir heyvan yetdi baş. Dedim, səhv edirəm, etmədim təlaş. Bir həftə keçmişdi, saydım dübarə. Az gəldi qoyunum, qan oldu qarə. Gözüm keşik çəkdi, heç dincəlmədi. Bir gecədə olsun hərif gəlmədi. Demə bu it yaman ayıqmış məndən. Min yol tədbirində sayıqmış məndən. Yenə də eylədim sürüyə diqqət, saydım. Yenə elə az gəldi əlbət. Hər gün azalırdı bu dövlət, bu var. Yerdə qalanı da zəkat aldılar. O zamandan bəri bağrı qan oldu. Ağıydım, çevrildim, bir çoban oldum. Yatırdım bir dəfə su qırağında. Ayıldım havanın xoş bir çağında. Balış hesab edib öz çomağımı uzatdım səssizcə əl ayağımı. Bir dişi canavar gördüm ki gəldi, it onun önündə süz-süz şöməldi. O it lisanı ilə çağırdı iti, köpək qarşıladı bu məhəbbəti, qurd əvvəlcə verdi bir rüşvət itə, qədəm haqqı gəzdi belə rüşvətə. Sürüdə çox yağlı bir qoyun vardı, köklükdən ayağı qabar-qabardı. Aşırdı qoyunu tapıb da fürsət, itdən çox almışdı o belə rüşvət. İt uyub şəhvətin bu əməlinə, vermişdi sürünü qurdun əlinə. Nəhayət onları tutdum bir kərə.
başladım olmazın işkencelere. Bu işin üstünde asıb ağacdan dedim ki açmaram vermeyince can. Günahkarlara belə rəftar etməsən, kimsə deməz sənə afərin, əhsən. Bu işə olmuşam heyran, şahlığı öyrətdi mənə bir çoban. Bu hekayə mənim hekayətimdir. Mən çobanam, sürü rəiyyətimdir. Düz olmasa işdə qurduğum təməl, inandığın adam işlər pis əməl. Vəzir inandığım gözüm canımdır. Hər zaman sürünü qoruyanımdır. Desin ölkə niyə bir viranədir. Belə bərbadlığın səbəbi nədir? Elə ki, şəhərə qayıtdı geri, gətirdi zindandan siyahiləri. Baxdı vərəqəyə bir bəbir özü, qaraldı namə tək aydın gündüzü. Bir dünya zavallı gördü yaralı, yazılmış hamının bir bəbir halı. Gördü hər vərəqdə belə yazı var. Padişah ölüm kəsər, vəzir bağışlar. Hər yerdə pislənir olunda gah, vəzir yaxşı çıxır, ləkələnir şah. Bu necə işvədir oldu xəbərdar. Oğrunun talana gördü qəsdi var. Qurda sürü verən it kimi o da gördü məmləkəti vermişdi bada. Şah məsləhət gördü hər şeydən qabaq o gün vəzirini eyləsin dustaq. El xarab olub, səbəbi sənsən. Yurd bəzəksiz qalıb, viran edən sən. Qoydun quru yerdə talayıb məni, gövhərlə doldurdun sən öz xəzinəni. Qoşunun rizqini aldın əlindən, ordu tələf oldu bu əməlindən. Soydun rəiyyəti talan var kimi, susadın canına canavar kimi. Eldən almalıykən vergi ya xərac, gəh kəmər almısan, gəh almısan tac. Unuttun haqqını gözəl neymətin, məndən utanmadın, yoxmuş qeyrətin. İmam bəslər buna hamı hər zaman. Neymət küfrü pistir dinsiz olmaqdan. Neyməti tanımaq hörmət artırır. Kim onu gözləsə neymət artırır. Nə rast, nə roşənsən, aydınlıq itdi. Getdi işıqlıq da, düzlük də getdi. Səndən qoşun xəzinə əziyyət almış. Nə ordu, nə xəzinə yerində qalmış. Cəllad, onu al. Cənnətdən sürüyüb cəhənnəmə sal. Ucadan şəhərə çəkin car. Məzlumlar olsun bu cardan agah. Alsın qisasını qoy onların şah. Eşitdi cəmaat, eşitdi ordu, gəlib Bəhram Şahın önündə durdu. Açıldı vəzirin yaman işləri, ilanla deşdilər köhnə əjdəri. Xəbərdar etdirdi şah dustaqları, məhbəslərdə yatan qəlbi dağları. Hamı təqsirini desin hər nə var, bəndini açmağa göstərsin açar. Dustaqdan qurtaran cumdu yönəldi, şahın hüzuruna axışdı gəldi. Şah yetdi nəfəri ayırdı dərhal, etdi dərdlərini onlardan sual.
Bir söylə, nə üçün ömrün dardadır? Haralısan, evin, yurdun hardadır? Mən dəniz yolu ilə edib ticarət, tapardım özümə bir parça neymət. Çıxardım səfərə beləcə bol-bol, gəlirim artırdı hər səfər, hər yol. Dürrü tanımaq dartdı qiymətim, bürüdü hər yanı adım, şöhrətim. Bir neçə mirvari ələ gətirdim, sevinib özümü şəhərə yetirdim. Çatdı vəzirə onun sorağı, bildi ki məndə var bir boyunbağı, çağıtdırıb aldı, odlara yandı. Qiymət söyləməyə yaman utandım, sövdalaşmaq çağı gəldi meydana, gətirdi ortaya 100,000 bahanə. Dedim qiymətini dərdü qəmlə mən, yenə əl çəkmədi o bahanədən. O qaradan, ağdan tutmuş neçə gün, qəlbimi ümidlə doldurdu bütün. Nəhayət, çağırıb məni gizlincə, cani tək zindana saldı bir gecə. Əslim Kürd, özüm də mərd bir əskərəm. Nəslimin mirası, xalis gövhərəm. Qoşun əfradına mənsubam mən də, atam da padişaha bəndə idi bəndə. İlxasla şahıma qulluq edirdim, atamın getdiyi yolla gedirdim. Şahın düşməninə qılınc çəkərəm, hazıram canımdan keçməyə hərdəm. Şah öz neymətimdən azacıq çörək vermişdi, bizdə bir güzaran görək. Asuda neyməti mən də yeyirdim, bəndiyəm hər zaman şaha deyirdim. Aldı mənsəbimi vəzir kələkbaz, zülmün, yamanlığın axırı olmaz. Vardı əkin yerim, əhli əyalım, yoxdur bundan özgə dövlətim, malım. Neçə yol yanına vardım onun mən, yalvardım, yaxardım, tutsun əlimdən. Bəlkə də ədalət yolu ilə geçsin, yazıq ailəmə bir insaf etsin. Təqaüd kəstirsin mənə o insan, ruzimi yetirsin ali divandan. Üstümə səsləndi: sakit ol, gedib xədəngində öz ruzini yol. Yoxdur meyli şahın, bunu düş başa, ki dava törətsin, girsin savaşa. Qorxuda deyildir başının tacı, davaya, qoşuna yox ehtiyacı. Tənbəllik eyləmə, peşə tap peşə, palçıqçılıq eylə, giriş bir işə. Yeməyin yoxsa da qapında var at, onu, yəhərini, silahını sat. Dedim bu xislətdən, bu rəydən əl çək, Tanrıdan qorxaraq gəl eylə kömək, həsrət qoyma məni pula, paltara, mən dara düşmüşü salma gəl dara. Sən uzatdın nazla əl ayağını, mən qılınc götürüb qovdum yağını. Sən məmləkət üçün vurursan qələm, mən qılınc götürüb atıram qədəm. Qələm batırırsan sən qara qana, mən hücum edirəm qanlı düşmana. Qızıb bu sözlərdən göstərdi inad, o mən qələm sizə çəkdi bir dabat. Ey qanmaz, bunu yaxşı qan, xam kərpiş deyiləm ki qorxum sudan. Gəh dilə tutursan işlədib hilə, gəh də qorxudursan məni şah ilə. Verdim taxtı tacı mən tacidara, mən olmasam olmaz nə ağ nə qara. Saymaram olsa min şah sərəncamı, yaşar mənim üçün padişahlar hamı. Yola getməsəydi mənimlə hərgah, qurt-quşa olardı qismət, bil ki şah. Davatı başımdan çaldı, atı, silahımı əlimdən aldı, zülm edib əlini batırdı qana. O gün mən yazığı saldı zindana. Thank you.
dünyanın zulmünden olunca gah, ədalət yoluna qədəm qoydu şah. Vəzirin feylini edərkən xəyal, atdı gicgahın əlini dərhal. Bürüdü sübhədək xəcalət onu, yatmağa qoymadı bu halət onu. Günəşin çeşməsi saxsı güldanda, reyhanlar yetirib açan zamanda, Bəhram yağış görmüş təzə reyhana, dönərək dür səpti qəlbi yamana. Ədalətdən aldı yaxşı ad, etdi qurdla iti, çobanı tez yad. Dəvətlə taxt-ı tac verdi çobana, səadət asayiş bəxş etdi ona. Götürdü ölkədən bütün əngəli, kökündən qopardı zoru özəli. İşlətdi bu sayaq tədbirlər demək, dəmiri zər oldu palası ipək. Dənizləri keçən, dağları aşan, qoşun xəzinə yığdı adil hökmüran. Düşmən eşidincə belə xəbəri, çəkib ordusunu qayıtdı geri. İki saf güzgünü üz-üzə qoysan, onlarda bir ləkə olmaz heç zaman. Belə məsəl çəkmiş aqil bir insan. Qurt girməz sürüyə, yatmasa çoban. Nizami Gəncəvinin 7 Gözəl Poeması əsasında radio tamaşanı dinlədiniz. İştirak edirdilər Abbas Rzayev, Həsən Turabov, Səməndər Rzayev, Muxtar Afşarov, Bahadur Əliyev, Mikayıl Mirzəyev, Rasim Balayev, Hacı İsmayılov. Tamaşanın rejissoru Ziyafət Abbasovdur.